MMA dövüşçüsü Tofiq Musayev. Nöbetlik kelebesini kazandı. Canavar kimi dövüşür. O Super Rizin 2 turnirinde uğurlu çıxış edib. 71 kilogram çeki dərəcəsində çıxış edən idmançımız Yaponiyadakı Saitama Super Arenada başdan döyüşdə yerli Akira Okada ilə qarşılaşıb. O ikinci roundda rəqibini nokaut edib. Bu Musayevin ümumilikdə 21-ci nokautla 17-ci qələbəsi olub. Alqışlar. Maşallah. Maşallah sən. Doğrudan bizim idmançılara hər olsun. Zabit Zabitdir. Yəni bizi dünya arenasında təmsil edən Hazəliyevdir, bizim Rafaildir. Maşallah. Bunların hamısına, Onlar özləri qalıb məhzəl ki, hər bir sahədə bizim üçrəngli bayrağımızı dalğalandıran, hər bir istər idmançı, istər başqa sahədə, kim ki dalğalandırır, hamısını ötürür, qucaqlayırıq, xalaldır. Tofiq bəy, salamını yetişdi, Allah canımızı sağ eləsin, Azərbaycanı qaldırır. Mən bir dənə şey başa düşmərəm amma, 21-ci nokaut 17-ci qələbə necə olur? 21-ci nokaut varsa o 21 dənə qələbədir də. Ümumilikdə 21-ci qələbədir. 10-17-ci nokautla. O olar da. 21-ci nokautla mən biraz onu səhv başa düşdüm. Ümumilikdə 21-ci qələbə nokautla 17-ci. Qutda varsa baxırdınız da o vaxt. Orada baxırdım. Orada halo dayı vardı haloda. Xəlil İbrahim. Halo deyil. O xəstə olur, ölür, dirilir güyada. Yəni şoka düşür. Qayıdır. Polat deyir ki, öldün, qayıtdın, deyir xalo dayı da. Deyir ki, orada nə gördün? Məmatı çalışır. O deyir, dedilər, Əzrail'i bildik. Məmatı kimdir bəs? Məmatı kimdir? Öldür, qardaş. Bizim idmançılara qoyda deyirəm. Burası, nə bilim, nə, o boyda məktəbləri olan Yaponiya. Bizim idmançılarını görəndə, bunlar deyir ki, Yaponu bildik də, bu Azərbaycanlılar necə döyüşdür. Maşallah olsun. Yox, maşallah, mən onun sosial şəbəkədə də videolarına baxıram. Bir dəfə Rafael ilə öz zarafatlaşırlar, elirlər. Deyir, ona başlayan, başlayansan, döşəyəcək eləsən, deyir, arenada. Yox, məşqlədir. Mən dediyim məşqlədir. Orada 5-6 nəfər deyəmələ, mən deyir Rəfali tanıyam. Mən birinə baxdım, birinə deyəm. Orada deyir ki, boş deyəmələ, boş deyəmələ, döşəyəcəklər sənə. Baxırsan ki, adam işləyəm. Dejun artistə Brüsildən soruşublar ki, ən çox kimdən qorxursan da sənə, deyib Hind artistlərindən. Dün, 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 dün